Ölkə üzrə Vahid Turizm Platforması rolunu oynayacaq turizm informasiya sisteminin təqdimatı keçirilib. Layihənin məqsədi turizm sahəsində rəqabət qabiliyyətinin artırılması, turizm sənayesi və ehtiyatları barədə dəqiq və etibarlı məlumatların toplanmasıdır. Layihə turizm sənayesi subyektlərinin dəqiq və aydın uçotunun əldə olunmasına, sənaye subyektləri, istehlakçılar, o cümlədən biznes tərəfdaşları ilə etibarlı münasibət qurmağa imkan yaradacaq. Turizm reyestri vasitəsilə ilkin mərhələdə yerləşmə vasitələri, tur operator və tur agentlərin, turizm bələdçilərinin qeydiyyatı, təsnifatının aparılması planlaşdırılır.